Sumqayıt şəhər İcra Hakimiyyətində Çin Xalq Respublikasının ölkəmizdəki səfiri Wei Qinhuanın rəhbərlik etdiyi nümayəndəyəti ilə görüş olub. Qonaqları Sumqayıtda görməkdən məmnunluğunu ifadə edən şəhər rəhbəri Zakir Fərəcov Sumqayıt haqqında məlumat verərək bildirdi ki, gənclik şəhərinin 67 yaşı 500 minə yaxın əhalisi var. Cənubi Qafqazın əsasən sənaye şəhərindən olan Sumqayıtda müxtəlif kimya müəssisələri fəaliyyət göstərib. Lakin Sovet Birliyi dağıldıqdan sonra bu zavodlar öz istismar müddətini başa vuraraq yararsız hala düşüb. Ancaq buna baxmayaraq hazırda Prezident İlham Əliyevin tapşırıq və göstərişlərinə əsasən sözü gedən müəssisələrin yerində yeni kimya müəssisələri yaradılır. Bu həm də Sumqayıtda işsizlik probleminin aradan qaldırılmasına böyük imkanlar açır. Zakir Fərəcov iki tərəfli münasibətlərin inkişafı üçün geniş perspektivlərin olduğunu bildirdi. Çıxış edən səfir Wei Qinhua dəvətə və səmimi görüşə görə Zakir Fərəcova təşəkkürünü bildirdi. Sumqayıtda aparılan abadlıq işlərinin eləcə də şəhərin gözəl görünüşünün onda dərin təəssürat yaratdığını deyən qonaq, ölkələrimizin mövcud qarşılıqlı münasibətlərinin daha da inkişaf etdirilməsində maraqlı olduğunu dedi. Səfir bildirdi ki, Sumqayıt keçmişdə və bugündə sənaye zonası kimi tanınmaqla yanaşı, texnoloji baxımından da inkişaf edib. Səfir ölkəmizdəki diplomatik fəaliyyəti dövründə Çin ilə iqtisadi əlaqələrin genişləndirilməsi istiqamətində səy göstərəcəyini, qarşılıqlı maraqlara xidmət edəcəyini vurğuladı. Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov qarşıdakı illərdə də əməkdaşlığın daha da möhkəmlənəcəyinə, sərmayə qoyuluşu sahələrində də yaxşı nəticələrin əldə olunacağına əminliyini ifadə etdi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər də müzakirə olundu. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.